özüne hürmet koymayan adminler, biz siz hansız adminler? O bir dana adı neydi o, deyir əziz izləyicilərdə, səhifələrini paylaşıbdı o, o da özünə hörmət qoymur, o janı da bildi. Uşaq var, bir dana qayd edeyim, baxın, uşağı varla geri, heç nədə neyəcəklər, Zevs həbs oldu. 100% ora aparıblar onda. Qardaşım həbs oldu, həqiqətən. 15 dəqiqə vermirlər. Ha, hamı paylaşsın, yenə də vurğu bildir, hamı paylaşsın. Uşaq var, paylaşın uşaq var. Hə, Zevs həbs elədilər, polislər apardı indi. Həbsxanaya. Mən üzüşə zəhvirəm. Biz də dedik ki, video çəkək. Polis bizə dedi ki, telefonunuzu qıracam indi sizin. Bizə təhqir elədi. Biz erməni. Biz dedi erməni, yəni necə deyim, o sözü özünə götürdü də. Atam dedi erməni sizə. Telefonla video çəkməyə qoydu, amma erməni dedi, heç nə vinimaniya vermədi. Dedi, qıraram sizi. Sözə belə, uşaq, hamı hashtag, şəkillər paylaşsın, Instagram səhifələri. Amma narahat olmasın, Instagram adminlərin bir-bir. Narahat olmayın, yaxında eşidəcəksiniz sözü. Hamı yenə də bildi, paylaşsın. Uşaq, yazın Zevs üçün susma. Mən həqiqətən sevinirəm bugün qardaşımı tutmağı nəyə görə? Çünki bəzi insanların gözü açılacaq. O şərəfsiz erməniyə işləyən, necə deyim, o, nə deyirlər onlara? Dığa deyirlər, nə deyirlər? Elə onlar baxın, buradadır var. Uşaq, bunu qayd edin. Şeydə, ətrafda olsun deputatlarımız var. Bunu qayd edin, mənim də aparsına gəlim qardaşımın təşkil qoymayım, oturum yanında. Yuxarıda erməni deputatlarımız var. Bilirəm də yuxarıda. Erməni deputatlarımız oturub orada. Bir sənin nə götü var, mən sənə deyim, hansısa bir petuq var, onun arxasında duran nazir var hansısa. Erməni var. Sən o menini qaralıyıb da Ruslanı, deyib bu tutulmalıdır, xeyri yoxdur. Yox, əgər ürəyimi sıxmıram, əksinə yaxşı oldu ki, bəzi insanların gözü açıldı bu günləri. Paylaşın şahabı, canlı yayını paylaşın. Hamıya salam şah var. Yox, yox, ürəyimi sıxmıram, mən nə vecmə. Yəni, bir aylıq həbs olundu, Zevs bir ay sizlə olmayacaq. Kanalı mən işlədəcəm, bütün məlumatların hamısını paylaşacam. Necə ki, dedilər, video çəkmə. Polis dedi, bizə video çəkmə, yoxsa telefonu da qıracam, səhər basacam içəri. Amma erməni dedi, heç də demədi. Yəni, buna necə deyim? Nə deyə bilərik buna? Ermənilər də hamısı. Deputatlarımız da yuxarıdakı ermənilər də hamısı. Deyirəm də. Hər bir torpağımızda işğal eləməmişik. Orada mühafizə durubdu, mühafizə durubdu. Orada mühafizə durub, deyirəm ki, niyə... Hə, deyir ki, adı nədir, bunu tutmalıydı var. Deyirəm, yaxşı, qazilərə kömək elədik, dönərxanı açdıq, Allah hamısının canını sağ eləsin. Burada demirəm, prosto mən görürəm ki, siz yəni, çox uzun ayağı yer alır da. Bütün qaziləri əlimizdən gələn kömək elədi, qazimizə maşın verdi, imkanı çatmayan şəxsə bizim binəqədə evimizi tanıyır, qapımızı döyür, deyir mənim ehtiyacım var, deyirəm baş üstə, sənin ehtiyacın var, mənim əlimdən nə gəlir, mən sey deyirəm bunu. Bu günləri apardılar Zevsi Suroka. Sağ olsun dövlətimiz, sağ olsun yuxarıda oturan o hansısa petuğu saxlayan hacı, deputat. Gəlin, mənə də aparın da, qurban ol, mənə də aparın da, mən suq istəyirəm, sıxılıram, mən bu ölkədə sıxılıram, bax bir də, mənə ləzzət eləmir bu ölkə. Aparın da, mən qurban ol. İndi 3-4 gün sonra ola bilər, gördünüz, məndən səs yoxdur, yəni. Gördünüz, iki qardaşdan səs yoxdur Azərbaycanda, bilin ki, yəni... Ola bilər, məsəl necə aparın da, bilər? Ola bilər, nəmin, bizi qırdılar. Haa, bir gördünüz, nə bilmə, bax, qazdan zatdan ölmüşük. Hər şey ola bilər. İnanmayın elə şeylərə. Yəni, ilk işimiz şah var, bir ay sonra Azərbaycanı tərk eləməkdir. Azərbaycan bizim üçün yoxdur. Bizim üçün üç rəngli bayrağımız var, bizim millətimiz var. Qalanı boş şeydir. Zevsi kim tutub qaqaş? Heç nə qaqaş, bir dənə oğlan idi, lotuydu qırağda. Kim tutacaq? Polis tutub da, sən də bilə gic-gic sual versən. İndi bizim polislərimizin çoxsu lotudur, o heç ona söz yoxdur. Lotuq edir bizim polislər, abba. Seriyantlarımız, Binəqədin rəyəsi. Ermənin dənə gəlib qorulub Binəqədin rəyəsi bulundur. 10 dənə, Ermənin gəlib Binəqədin rəyəsi bulundur. 10 dənə. Yox, nə başlar üçün, nə bilirəm, nə də bildim. Ümumiyyətlə, rəislərin 70% ermənidir. Nə tərəyəm, mən onu nə deyim? Binəqədin rəyəsi ermənidir. Sabir Xəlilov. Sənin bacın mənə tanış gəldi. Ola yaxşı da onları fikir verin. Buna da fikir verin, olsun. Aha, hadi bax. Salam, salam. Uşaq var, bir dənə paylaşın, hamı yazsın Zevsə dəstək, Zevs üçün susma, partladaq da qəş. Bunlar ucu ayağı yer aldı, bu bəzi məmurların. Biz heç vaxt dinmirdik. Sənə yığışın gəlin vaxtı şeydir, Premo şeyin qabağını getirir bu. Biz uşaq var, bir nəqədə qalırıq. Kimin, necə deyim, ürəyindən keçirsə, üçüncü mədəndəyik biz.
Gəlin bizim qapımızı hamıyasıq da. Bak Allah and olsun. 5 yaşlı uşaq belə gəlibdir. Qapımızı açmışıq, içəridə oturmuşuq, yeyib içmişik, şəkrimizi çəkmişik, kebabını vermişik. Yəni